Mən həkim kosmetoloq Gülsüm Əliyeva. Bugün 17 suala cavab verəcəm. Suallar gördüyünüz bu zərfin içindədir və özüm də bilmirəm niyə suallardır. Başlayaq suallara cavab verməyə. Birinci sualımız, kosmetoloqların əlindən çıxan təbii gözəl sayıla bilər. Bu sualın əslində kim tərəfindən gəldiyini bilirəm. Kosmetoloqdan xüsusi bir toxunuşlar edib, komplekslərinə son qoymaq sünnilik yaratmır. Əlbəttə ki, burada bir nüans da var. Kosmetoloq pasiyentin təbii gözəlliyini qorumağa meyillidirsə, elə işlər var ki, pasiyentlərin üzlərinə, simalarına o qədər prosedur edirlər ki, pasiyent süni görünüş yaradır. Və bu, kənardan çox pis ifadə olur kosmetologiya baxımından, kosmetologiya sahəsindən. Amma biz, mən şəxsən təbiiliyi qorumaqla gözəllik yaradıram. İkinci sualımız, kosmetoloqlar estetik cərrahlarının çörəyini əlindən alıblar yoxsa? Mən düşünürəm ki, estetik cərrahların çörəyini ümumi cərrahlar, nevropatoloqlar, proktoloqlar, onkoloqlar, yəni bu sahənin həkimləri estetik cərrahların çörəyini əlindən ala bilər, alıblar da bəziləri. Çünki kosmetoloq cərrah deyil, kosmetoloq tikiş işi ilə heç bir əlaqəsi yoxdur. Kosmetoloqlar estetik cərrahların çörəyini almayıblar. Üçüncü sual, kimlər kosmetoloq yanına getməlidir? Bizim ölkəmizdə xüsusilə qeyd etmək istəyirəm ki, xanımların maariflənməyə ehtiyacı var. Xahiş edirəm, diqqətlə izləsinlər bizi. Kimlər kosmetoloq yanına getməlidir? Psixoloji problemi olmayan, maddi durumu yaxşı olan, kosmetoloji estetik prosedurlardan 100%, 100% üstü nəticə gözləməyən insanlar kosmetoloqa estetik cərrahlara müraciət edə bilərlər. Amma bunun dışında bu problemləri özündə olan insanlar varsa, əsla kosmetoloqa müraciət etməsinlər. Çünki nəticədə xoşbəxt olmayacaqlar. Gülsüm xanım tanıdıqlarımızdan ən yaxşısıdır. Mən demək istəyərdim ki, mən ölkəmiz üçün, ölkəmizin adını uca tutan, ölkəmizdən kənarda öz işimi məsuliyyətlə görən, gözəl şəkildə görən, bu qədər pasiyent ordusu yığan və mənim yolumu səbirsizliklə gözləyən pasiyentlər var ölkəmizdən kənarda. Mən elə gəlir ki, mən ölkəmiz üçün çox yaxşı mütəxəssisəm və bu mən hər zamanda bunu düşünürəm. Çünki niyə? Hər dəfə mənə təşəkkürlər gəlir, hər dəfə mənə istəklər gəlir, insanların sevgisi gəlir, təşəkkürlər gəlir və mən düşünürəm ki, mən ölkəmiz üçün yaxşıyam. Hansı xəstələrə kosmetoloji prosedurlar olmaz? Hansı pasiyentlərə kosmetoloji prosedurlar olmaz? Bilmədim bu sualı sağlamlıq baxımından verib, yoxsa yenə burada psixoloji rol oynayır. Sağlamlıq baxımındandırsa, müəyyən bir xəstəliklər var ki, hamilə qadınlar, şəkər xəstələri, onkoloji xəstələr, bunlara estetik prosedurlar olmaz. Olsa da, müəyyən bir pasiyentin sağlamlıq durumunu nəzərə alıb etdirmək olar. Psixoloji durumda isə mütləq kitablar da bunu yazır. Pasiyentlərin psixoloji durumu çox normal olmalıdır. Yəni, bu estetik proseduru hər kəsə etdirmək olmaz. Psixoloji durum deyərkən bunu geniş, əgər vaxt varsa, izah eləyərdim. Məsələn, pasiyent aylarla tutaq ki, aynaya baxır, görür ki, üzündə hər hansısa bir cizgi var, hər hansısa bir qüsur var. Əgər maddi durumu yaxşıdırsa, bu gəlir, bu problemi aradan qaldırır. Bu problemi aradan qaldırandan sonra bu xoşbəxt olur. Tez bu problemi aradan qaldırırsa, maddi durumu yaxşıdırsa, heç bir problemi yoxdursa, xoşbəxtdirsə, yəni, bu alınmasa da ikinci, üçüncü seansda ödəməmi eləyib bunu edə bilərəm. Bu düşüncələri varsa, bunda prosedur əla olacaq. Əgər yox, xanımın maddi durumu çox
pisdirsə, yəni yaxşı deyilsə, bunu aylarla bu ödənişi topluyursa və aylarla hər dəfə aynaya baxanda bu qüsuru görürsə, artıq psixolojisi pozulmuş sayılır. Və bu həkimə gələndə, həkim ona ayların gözləntisini əlbəttə verə bilmir. Bizim sahə möcüzə sahəsi deyil. Biz azacıq toxunuşlarla müəyyən kompleksləri aradan qaldıra bilirik. Və bu xanım görür ki, ödədiyi məbləğin qarşılığında və istədiyi effekti görmür, başlayır həkimlə biraz narahatçılıq yaranır, özü xoşbəxt olmur, deyir, mən nə qədər pul verdim, mən alınmadı, bir il, iki il yenə gözləyir. Bu kosmetoloji sahə elədir ki, bu davamlı olunmalıdır. Terapiya kimidir, 2 aydan bir, 3 aydan bir. Müəyyən vaxt bunları edəndən sonra, bir də görürsünüz, bir il, iki il heç bir şeyə ehtiyac olmur. Yəni, bu o qədər dərin bir mövzudur ki, mən istəyərdim bu, heç bir yerdə bu mariflənməyə, bu sözlərə rast gələ bilmərsiniz. Çünki bizim o qədər başımız işə qarışır ki, bunu mariflənməyə vaxtımız, zamanımız olmur. Amma mütləq mariflənməlidirlər xanımlar. Onda daha çox, daha yaxşı olacaq və estetikaya doğru insanlar gələcək. Həyat yoldaşınız kosmetoloq yanına getsəydi, münasibətiniz necə olardı? Həyat yoldaşım, nəinki kosmetoloq yanına? Həyat yoldaşım biraz sağlamlığa düşkün adamdır. Baxmayaraq ki, bizim klinikada məndən əlavə də başqa kosmetoloqlar var. Hətta özüm də ona təklif eləmişəm ki, gəl sənə gözaltım çıxurdu da, gəl sənə gözaltına bir şey eləyim. Yəni, əsla bu belə şeyləri kompleks etmir, o sağlamlığına düşkün adamdır. Məsələn, yanında biri askırsa, o dəqiqə gedər, dərman düzəldər, dərman içər. Estetik, baxmayaraq ki, bizim estetik sahə üzrə böyük qollarımız var, amma o bu sahədə tamam sıfır kompleksdir. İnanmıram ki, o kosmetoloq yanına gedər, hətta məni qoyub gedər, onda gərək heç məni daha görməsin. Yəni, o estetikaya getməz məncə, mən belə düşünürəm. Gəncəlilər Gülsüm xanımdan razıdırmı? Gəncəlilər qəşən sualdır. Artıq 5 ildir Gəncəyə gedib gəlirəm qrafiklə. Vaxtım heç vaxt zamanım dəyişilmir. Məncə razıdırlar. Niyə razıdırlar? Çünki Gülsüm xanım estetikanı Gəncəyə gətirib, yoxdan var edib. Bunu hətta mənə həkim yoldaşlarımız deyib, yoxdan var etmişsiniz Gəncədə. Məncə razıdırlar. Onlar da hər yerdə bir-iki paxıllar, insan paxıllığını çəkir, o da normal haldır. Paxıllıq çəkəndə belə insana güc gəlir və daha da irəli gedirsən. Haqqınızda hansı dedikodunu eşitmisiniz? Haqqımda hansı dedikodunu eşitmişəm? Haqqımda eşitmişəm ki, mən həyat yoldaşımın yoldaşı deyiləm. Bunu eşitmişəm. Gülsüm xanımın əlinin duzu var. Yoxdur, əlimin duzu yoxdur. Həqiqətən yoxdur. Bir adama deyəndə ki, gəl sənə bunu eləyim, onda hiss edirsən ki, sənin həqiqətən də əlinin duzu yoxdur. Amma kimsə səndən nəyisə xayiş edəndə, xayiş edirəm bunu elə və sən buna edəndə o adam sənə o qədər təşəkkür eləyir ki. Amma mən heç vaxt deməmişəm ki, kimsə məndən xayiş eləmir. Mən onu görmüşəm, diqqət eləmişəm bir insanın vəziyyətini, işini, həyatını. Çalışmışam ona kömək eləyim və nəticədə də ondan heç bir təşəkkür, sağ ol, ya mənim haqqımda bir xoş söz deməsini eşitməmişəm. Ona görə kiməsə demək lazım, deyir ki, gəl sənin üçün bunu eləyim, gəl sənə bu yardımı eləyim. Kimsə səndən xayiş eləməlidir. Onda çörəyinizin, əlinizin duzu olacaq. Amma yemək məsələsində, mətbəx məsələsində əlbəttə ki, var. Çünki yemək pişirməkdə və onu yeməkdə çox sevirəm. Yəni, yemək məsələsində var. Ətrafdakıların pasiyentə mənfi təsiri olanda necə mübarizə aparırsınız? Son günlərin ən ürək ağrıdıcı bir məsələsidir. Artıq mən bilmirəm necə mübarizə aparım. Yəni, susuram. Demək olar ki, pasiyentlərim müxtəlif sahələrdəndir. Gəlirlər, prosedur edirsən, gəlirlər. Bunu necə etmək lazımdır, necə edilir, prosedurdan sonra nə qədər vaxt gözləməlidir, həkim deyir də pasiyentə. Gedir pasiyent,
Ətrafındakı saç ustası, kipri ustası, dırnaq ustası ya qonşusu estetikadan anlayışı olmayanlar başlayır ona məsləhət verməyə. Ya tutaq ki, sənin burnun yana doğrudur, sənin dodağın əyridir, sənin ya bədən şəkilləndirmə eləyəndə gərək həkim bədəninin lazımsız yerini göstərərək pasiyentin psixologiyasına təsir eləyir və pasiyent dərhal depressiyaya düşür. Yəni, həqiqətən, mən o xanımların depressiyaya necə isterika keçirdiyini görüb, bilirsiniz, çarəsiz qalırsan ki, buna necə... Axı, mən sənin həkiminəm, sən mənə güvənməlisən və mənim dediyim sözə güvənib ona görə gözləməlisən. Gözləmək lazım deyilsə, əgər həqiqətən də hər hansı bir prosedurda problem varsa, həkim öz işinin arxasında dayanmalıdır və onu aradan qaldırmalıdır. Ətrafdakıların çox təsiri var, amma hər pasiyentə bu təsir olmur, hər xanıma bu təsir olmur. Haradasa özgüvəni az olan xanımlara ətrafdakıların təsiri çox olur. Özgüvəni çox olan, həkiminə güvən olan, həkiminə güvənən pasiyentlərdə bu əsla heç kimin, hətta evdə doğma ananın, anasının belə, bacısının belə təsiri ola bilməz. Özünüz hansı kosmetoloq yanına gedirsiniz? Mən gedərəm, heç bir problem yoxdur, amma mənim vaxtım yoxdur deyə mən vaxt tapan kimi, o da ildə iki dəfə ya bir dəfə kiçik toxunuşlar edirəm ki, üzüm düşməsin və daha çox prosedura ehtiyacı olmasın. Gedərəm, amma niyə də getməyim ki, yəni elə bir egom yoxdur ki, getməyim. Sizcə həmkarlarınız sizi sevirlər, məncə sevmirlər, çünki niyə? Demək olar ki, həmkarlarımdan heç birinə belə münasibətdə deyiləm. Heç birinə. Nə yaxından tanışlığımız var, nə haradasa oturmuşuq bir 2 saat, 3 saat ərzində vaxt keçirmişik. Həmkarlarımın məni sevməməsini nədən bilirəm? Çünki həmkarlarım kimlərinsə yanında danışanda mütləq o mənə gəlib deyirlər. Mən o halda bilirəm ki, onlar məni sevmirlər. Bunu da onunla əlaqələndirirəm ki, yəqin çox işgüzaram, özümü işimə adamışam, heç kəs haqqında danışmıram, heç kəsi sevməmək kimi bir lüksum yoxdur. Ona görə mənə gəlir ki, işgüzar olduğuma görə sevmirlər mənim. Amma sizə bir şey deyim, onlar məni sevməsələr də, mən hamısını sevirəm və mənə onlar haqqında danışanda heç bir şəkildə imkan vermirəm ki, mənə kimdənsə danışsınlar, ya hansısa pasiyent, hansısa həmkarımı pisləyəndə mən buna imkan vermirəm. Nəinki mən, mənim klinikamın bütün işçilərinə qətiyyətlə tapşırılıb ki, heç bir həkimin arxasıca danışmamaq. Hansı pasiyenti qəbul etmək istəməzsiz? İstəməzsiz yox, istəmirəm. Yenə də psixoloji problemi olan pasiyentə gəlib deyirəm. Xanımlar, xahiş edirəm, prosedura gələrkən həkimdən gözlədiyimizi birinə qoyub birinə danışmaq istəyirəm. Bir dəfə 55 yaşında bir xanım gəldi yanıma. Mənə dedi ki, doktor, nə qədər istəyirsən sənə pul ödəniş eləyim, məni Ebru Gündəşə bənzət. Təsəvvür edirsiniz, mən şoka düşdüm ki, sənin Ebru Gündəşlə heç bir əlaqən yoxdur, mən səni necə ona bənzədim? Mən elə pasiyentləri qəbul etmək istəmirəm. Cinsiyyətini dəyişənlərlə işləyirsiniz. Pasiyentlərin anonimliyi bizim üçün önəmlidir. Qadın, kişi, cinsiyyətini dəyişən. Yəni bunları biz gizli saxlayırıq və heç kim haqqında məlumat vermirik. Peşəkar olmaq üçün diplom mütləqdir. Peşəkar olmaq üçün diplom mütləqdir. Həm peşəkar olmaq üçün, həm də seçilmək üçün. Bu dəqiqə bizim sahəmizdə hər kəs iynə vurur və doldurur dolğu ilə. Bəli, bunun xüsusi estetika, kosmetologiya xüsusi elmdir. Bunu hər kəs edə bilməz. Onun üçün mütləq diplom önəmlidir. Sizə aktrisalıq təklif olunsaydı, razılaşardınız. Mən peşəmi o qədər sevirəm ki, inanmıram razılaşardım. Yəni, yox. Heç həyatda da, rolda da heç vaxt aktrisalıq eləyə bilməmişəm. İnanmıram, bacarardım. Gülsüm xanım ərçörək yiyir. Gülsüm xanım bugün ən çox qazanan kosmetoloq olsa belə, mən bugünkü günə kimi ərçörək yiyirəm həqiqətən.
Həyat yoldaşımın mənə dəstəyi olmasa, mənə yaratdığı şərait olmasa, mən inanmazdım ki, yəni önə gedə bilirim. 17 sual bitdi. Bilmirəm, izləyicilərimiz suallarına cavab aldılarmı? Ya hansısa sual beyinlərində qaldımı? İnanıram ki, belə sual-cavab çox vaxt olsa maraqlı olar. Mənim üçün çox maraqlı oldu. Hətta sonda həyəcanlandım biraz. Bilmirəm, niyə həyəcanlandım, hansı sualda həyəcanlandım. Təşəkkür edirəm.